Tez trivoga verirsən, hamı qalxır ayağa, hamı qalxır ayağa. Sərhəddi keçən kimi vurursunuz, necə başa düşdün, qəbul? Belə cangəvər uşaqları olan bir ordu, bir xalq. Mən belə başa düşürəm ki, heç vaxt basılmaz. Əliyar bəy, bu yaxınlaşsa təbrik eləyə bilərik. Dörd gün ərzində 40 könüllü döyüşçü ilə birlikdə işğal altındakı Laçının 40-a qədər kəndini ermənilərdən azad edən milli qəhrəman Əliyar Əliyevin anım günüdür. Dünənki döyüşdə göstərdiyiz nümunəvi xidmətə görə batalyon adından, batalyonun komandanlığı adından sizə təşəkkürümü bildirirəm. Əliyar Əliyevin rəhbərliyi etdiyi alayın topçuları Xocalı soyqırımından bir neçə gün sonra görüsünün altını üstünə çevirmiş, İrəvan kütləvi informasiya vasitələri 316 nəfərin məhv edildiyini yazmışdı. Bununla bağlı Ermənistanda 3 gün matəm elan edilmişdi. Əliyar Əliyevin son döyüşü 1992-ci il oktyabrın 3-də Laçının 2 kilometrliyində olub. Kanlı zəmi yüksəkliyi uğrunda döyüşdə tabor komandiri Əliyar Əliyev və onun sürücüsü Əl-Sadət Ağayev qəhrəmancasına şəhid olublar.